Qəhrəman şəhidimiz Oktyabr 9-da doğulub boya başa çatdığı Fulda
sabahsından işlediği yolun sanmadan top oynadığı meydança İndo'nun şehit severleri gururla salamladığı son menzilinin yerleştiği mekandı. Şehit Məlikov Mahmud təhnası boyu Azərbaycan Respublikasının Prezidenti Cənab-ı İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən ölümündən sonra vətən uğrunda 25 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Füzulinin azad olunmasına görə 24 iyun 2021-ci il tarixli sərəncamına əsasən igidliyə görə medalları 5 noyabr 2021-ci il tarixli sərəncamına əsasən 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilmişdir. Elimiz, obamız, bütün Azərbaycan vətən uğrunda canını qurban verən Mahmud kimi qəhrəmanlarla fəxridir. Mahmud Məlikov və neçə vətən tarixinin əbədi yaşar olanları hər zaman böyük sevgi ilə xatırlanacaq. İllər keçəcək, qərinələr ötəcək, vətən uğrunda ölməsliyə qovuşan qullar müqəddəs qanları ilə yazdığı hünər sərmayəsində əbədi yaşayacaqlar.